Jennifer Lopez, Beyoncé, Scarlett Johansson, Michelle Williams və bir çox məşhurların həkim dermatolog kosmetoloğu Harold Lancer üz, bədən və dəriyə qulluq üçün unikal məsləhətlər verib. Kosmetoloğun sözlərinə görə, bu tövsiyələr insanın təbii gözəlliyini qoruyub saxlamağa kömək edir. Əziz dinləyicilər, bu videoda mən sizə öz təbii gözəlliyinizi qoruyub saxlamaq üçün bir neçə təbii vasitələrdən söhbət açacağım. Lakin videoya keçməmişdən qabaq, sizdən xahişim bundan ibarətdir ki, sağlamlıq üçün faydalı məlumatlar verdiyim bu cür videolardan xəbərdar olmaq üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Sizə deyəcəyim bir neçə vasitələrdən birincisi bundan ibarətdir. Nəmləndirici vasitəni üzünüzü yuduqdan dərhal sonra sürtün. Artıq 60 saniyədən sonra su üzdə quruyur və nazik təbəqə yaradır. Bu zaman krem dəriyə hopmayacaq, sürüşəcək və dəri nəmi itirməyə başlayacaq. İkinci, epilyasiyadan əvvəl içki içməyin. Qəribə səslənir. Amma bu illərin sınanmış təcrübəsidir. Əgər salona baş çəkməzdən əvvəl bir qədəh şərab və ya kokteyl içsəniz, proses daha ağırlı və az səmərəli olacaq. Üçüncü, dişlərinizi sıxmayın. Çənənizi qeyri-ixtiyarı sıxaraq özünüzə bir neçə zərər verirsiniz. Həm diş minasını korlayır, həm ağız guşələrinin kənarlarında qırışlar əmələ gəlir, həm də zamanla üzün oval forması pozulur. Əgər sizdə də bu hallar baş verirsə, dişlərinizə boksçulara xas xüsusi yumuşaq silikon qapaq qoyun. Tədricən vərdiş yox olur. Dördüncü, saçları çimməzdən əvvəl isladın. Dənizə baş vurmazdan və ya hovuza tullanmazdan əvvəl saçlarınızı içməli su ilə isladın. O, saçların arasındakı boşluğu dolduracaq, duz və ya xlor artıq oraya daxil ola bilməyəcək. Beşinci, xama kremdən effektlidir. Xamanın tərkibində dərini yumuşaltmaq və sərinləşdirmək üçün kifayət qədər yağ və turşu süt komponentləri var. Xamanı çəkib 20 dəqiqə saxlayın. Soyuq və ya sərin su ilə yuyun. 6. Pambıq disklər almayın. Əgər siz tonal kremi barmaqlarınızla vurmaq istəmirsinizsə, ya sıx fırça, ya da nəm süngər istifadə edin. Eyni qayda tonik üçündə keçərlidir. Ovcunuza bir damcı tonik əlavə edib üzünüzü silin. Pambıq məhsulunu özünə çəkir. Beləliklə də kremi boş yerə xərcləyirsiniz. 7. Baza olaraq primer istifadə edin. Neytral kimyəvi quruluşa malik olan baza tonal kremin üzü qurutmasının qarşısını alacaq. Əgər dəri yağlıdırsa, primer məsamələrin tonal kremlə dolmasına imkan verməyəcək və sızanaqların yaranma riski az olacaq. 8. Kəpəyə qarşı şampunla yuyun. Əlbəttə ki, həmişə yox. Əgər üzünüzdə qəfil qıcıqlanma və qaşıntı hiss etsəniz və əlinizin altında xüsusi dərman olmasa, kəpəyə qarşı saç şampununu yoxlayın. Onu hər yerdə tapmaq mümkündür. 9. Saçınızı soda ilə yuyun. Əgər axşam toyda olmuşsunuzsa, muz və ya lak kimi saçdan çətin yuyulan məhsullar istifadə etmişsinizsə, onları təmizləmək üçün soda yetərli ola bilər. Adi şampuna bir çay qaşığı qida sodası əlavə edin. O, muzla lak qalıqlarını tamamilə uzaqlaşdırmağa kömək edəcək və saçların canlılığını geri qaytaracaq. 10. Səhər yeməyinə qədər dişləri yuyun. Yuxudan oyananda dişlərinizi yumasanız, onda səhər yeməyi zamanı gecə ərzində dişlərinizdə yığılıb qalan bakteriyalarla yemək artıqları mədənizə gedəcək. Səhər yeməyindən qabaq dişlərini yuyan insanların dərisi daha yaxşı görünür. 11. Otaq temperaturunda olan su. Duş qəbul edib biraz isti su için. Dəriniz buna görə sizə çox sağ ol deyəcək. 12. SPF tərkibli tonal kremlər almayın. Əgər gündəlik kreminiz SPF tərkiblidirsə, tonal kremin də eyni təsirə malik olması vacib deyil. Çünki SPF tonal kremin teksturasını daha qalın edir. Bu isə dəri üçün yükdür. 13. Hint qozu yağı alın. Bu, bədən üçün ən yaxşı krem, üz üçün ideal maska və saçlar üçün əla vasitədir. 14. Dəriyə istirahət verin. Bəzi günlər dəriyə istirahət verib, sadəcə makyaj etməməyi nəzərdə tutmuram. Dəri sağlamlığı üçün qidalanma, nəmləndirmə və günəşdən qorunmaq üçün vacib şərtdir. Heç olmasa həftədə bir dəfə. Əziz dinləyicilər, deyilən bu məsləhətlərdən istifadə edin ki, öz təbii gözəlliyinizi qoruyub saxlaya biləsiniz.